Füzulidə insan qalıqları tapılıb. Bu barədə irəliyən dəqiqələrdə ətraflı məlumat verəcəyik. Hörmətli tamaşaçılar, studiyada sizinlə Günay Muraddır. Qısa anonslarımız var, izləyək. Azərbaycanda Türkiyə modeli üzrə komandolar hazırlanır. Müdafiə Nazirliyi görüntülər paylaşdı. Füzulinin aşağı Seyid Əhmədli kəndində insan qalıqları tapıldı. Məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyi məlumat yaydı. İran ticarət gəmilərini pilotsuz uçuş aparatları və raket sistemləri ilə silahlandırır. İsrail rəsmi Tehranın hiləgərliyinin üstünü açdı. İki qrup bir otaqda oturur, ondan yatmaq, üç qrupun yatış yeri bir yerdədir. Masallıda yararsız binada yerləşdirilən uşaq bağçasının acınacaqlı vəziyyətinə nə vaxt aydınlıq gətiriləcək? Elmira Axundova, Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda ölkəmizin demokratiya və iqtisadi inkişaf uğrunda təşkilat, Guam yanında daimi nümayəndəsi vəzifələrindən geri çağırılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb, dövlət başçısının digər sərəncamı ilə Birləşmiş Millətlər Təşkilatının Cenevrə şəhərindəki bölməsi və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsinin müavini Seymur Mərdəliyev də vəzifəsindən geri çağırılıb. Prezident İlham Əliyev onu Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri təyin edib. Dövlət başçısı həmçinin Sultan Hacıyevi ölkəmizin Kenyada fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycanın BMT-nin Nairobi şəhərindəki bölməsində daimi nümayəndəsi təyin edib. Prezident İlham Əliyev həmçinin Azərbaycanda ətraf mühitin və təbii sərvətlərin qorunmasında xidmətləri olan bir qrup şəxsin təltif edilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən Azərbaycanda ətraf mühitin və təbii sərvətlərin qorunmasında xidmətləri olan 14 nəfər tərəqqi medalı ilə təltif edilib. Bundan başqa Azərbaycanda ətraf mühitin və təbii sərvətlərin qorunmasında uzun müddətli səmərəli xidmətinə görə Şahbəddin Musayevə prezidentin fərdi təqaüdü veriləcək. Heydər Əliyev adına Hərbi İnstitutun 4-cü kurs kursantlarının iştirak etdiyi komando başlanğıc kursu davam edir. Komando dağ təliminin mərkəzində keçirilən məşğələlərlə bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Komando Dağ Təlim Mərkəzində Heydər Əliyev adına Hərbi İnstitutun 4-cü kurs kursantlarının iştirak etdiyi komando başlanğıc kursu davam edir. Plana uyğun olaraq təhlükəsizlik qaydaları çatdırıldıqdan sonra hərbi institutun kursantları sıra və fiziki hazırlıqdan müxtəlif normativləri icra edir. Təlim sahəsində silahların döyüşə hazır vəziyyətinə gətirilməsi, eləcə də şərti düşmən hədəflərinin aşkar olunaraq atəşlə məhv edilməsi vərdişlərini təkmilləşdirirlər. Həmçinin çöl çıxışında kursa cəlb olunan heyətə yaşayış məntəqələrindəki döyüş şəhərciyində müasir döyüş üsulları, dağçılıq və digər fəaliyyətlər real döyüş şəraitinə uyğun məşq etdirilir. Peşəkar zabit kadrlarının hazırlanması məqsədi ilə Türkiyə modelinin tətbiq edilməsi ilə keçirilən komanda hazırlıq kursunda əsas diqqət kursantların nəzəri biliklərinin və səhra vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib. Qərbi Azərbaycan icması indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin kütləvi dağıdılması ilə bağlı UNESCO-ya müraciət edib. İcmanın bu müraciətinə rəsmi cavab verilib. Baxaq görək, cavab nədən ibarətdir? Birləşmiş Millətlər Təşkilatının Təhsil, Elm və Mədəniyyət Təşkilatı UNESCO Qərbi Azərbaycan icmasının müraciətinə rəsmi cavab verib. Qeyd olunub ki, icma martın 27-sində UNESCO-ya müraciət edərək, indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin kütləvi dağıdılması faktlarına diqqət çəkib. Bu sahədə vəziyyətin qiymətləndirilməsi üçün Ermənistana faktaraşdırıcı missiyanın göndərilməsini xahiş edib. İcma bu mövzuya beynəlxalq diqqəti cəlb etmək və UNESCO-nun bu məsələ ilə məşğul olmağa başlamasını təmin etmək üçün müvafiq xarici dövlətlər beynəlxalq və regional təşkilatlarla davamlı təmaslar aparıb. Bu kontekstdə UNESCO icmanın müraciətinə nəhayət ki, rəsmi cavab verib. Təşkilatın rəhbər şəxsinin imzaladığı məktubda indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin vəziyyəti barədə icmanın qaldırdığı məsələnin UNESCO-nun mandatına birbaşa aid olduğu vurğulanıb və bu sahədə müvafiq mexanizmlərdən istifadə etməklə məsələ ilə yaxından məşğul olduğu bildirilib. UNESCO-nun icmaya göndərdiyi bu məktub indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsi məsələsinin beynəlxalq gündəliyə gətirilməsi, bu sahədə praktik addımlar
silahların atılması və beynəlxalq aləmdə icmanın mötəbər tərəf müqabil kimi tanınması, o cümlədən UNESCO ilə icma arasında predmetli dialog yolunda mühüm inkişafdır. İcmadan bildirilib ki, indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin dağıdılmasının dayandırılması və dağıdılmış olanların bərpası üçün beynəlxalq hüquq normaları və mexanizmləri çərçivəsində UNESCO ilə dialog və qarşılıqlı fəaliyyət davam etdiriləcək. Füzulinin aşağı Seyid Əhmədli kəndində insan qalıqları tapılıb. Bu barədə Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyindən məlumat verilib. Qurumun direktoru 2-3 gün bundan öncə birliyə yeni insan qalıqlarının təqdim edildiyini açıqlayıb. Bir neçə gün bundan öncə Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinə insan qalıqları təqdim edilib. Bunu birliyin direktoru Ədalət Həsənov deyib. O qeyd edib ki, mayın 16-sına qədər Füzulidə aparılan qazıntılar zamanı aşağı Seyid Əhmədli kəndi ərazisindən təxminən 2 şəxsə aid olduğu ehtimal edilən qalıqlar tapılıb. Hazırda qurumda təxminən 200-300 şəxsə aid sümüklər var. Ədalət Həsənov bildirib ki, mina axtaranlar, prokurorluq işçiləri, təmir tikinti işləri ilə məşğul olanlar insan qalıqları tapanda onları qablaşdırıb gətirirlər. Bu qalıqların itkin düşmüşlərə yoxsa sonrakı dövrdə həlak olmuş şəxslərə aid olduğu isə bilinmir. Hələlik qalıqların konkret neçə şəxsə aid olduğunu demək mümkün deyil. Eyni zamanda naməlum şəhid məzarlarından da qalıqlar çıxarılıb. Ümumi şəxslərin siyahısına onlar da daxildir deyə Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin direktoru əlavə edib. Türkiyədə prezident seçkilərinin ikinci turu üçün namizədlərin seçicilərlə görüşü davam edir. Rəcəb Tayyib Ərdoğan növbəti görüşü zamanı müxalifəti sərt tənqid edib. Her şey oldular, her kılığa büründüler ama bir kez olsun yerli, milli ve vicdanlı bir duruş sergilemediler. Bugün de aynısını yapıyorlar. Bölücü terör örgütünün uzantılarıyla kol kola yürümekten çekinmiyorlar. FETÖ'cülerle iş tutmaktan icap duymuyorlar. Ortada hiçbir şey yokken bir gece yarısı yayınladıkları Alevi, Sünni, Kürt, Türk videolarıyla birlik ve dirliğimize kastetmekten geri durmuyorlar. Oy vermediler diye deprem zedelerimizi aşağılamaktan utanmıyorlar. Koltuklarını korumak için nefret söylemlerine sarılmakta beis görmüyorlar. Kardeşlerim, bunlar emri nereden alıyorlar biliyor musunuz? Kandil'deki teröristlerden alıyorlar. Biz ise emri Allah'tan ve milletimizden alıyoruz. Farkımız bu. Milletin karşısına projeyle, eserle, vizyonla çıkmak yerine korku siyasetiyle insanlarımızın oylarını alabileceklerini düşünüyorlar. Oysa ne yapsalar boş. Çünkü milletimiz bunların ciğerini biliyor, ciğerini. Milletimiz bunların nasıl faşizm heveslisi olduklarını çok iyi biliyor. Milletimiz bunlardan kendisine de, ülkeye de, Rumeli'deki kardeşlerine de hiçbir fayda gelmeyeceğini görüyor. 14 Mayıs insanımızın feraset ve basireti hafife alanların milletten yediği ilk tokattı inşallah. 28 Mayıs yarım kalan işin tamamlandığı bir milat olacaktır sizlerle beraber. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Türk Dövlətləri Təşkilatının önəmindən də danışıb. Dövlət başçısı İlham Əliyevlə birgə səylərini Türk dünyasına olan həssaslığının ən gözəl nümunəsi adlandırıb. Mutabık kaldığımız ən önəmli konulardan bir tanesi de tabii anayasamızın değişmezleri 66. madde ki bunlar zaten bizim asla ve kat'a üzerinde herhangi bir sıkıntımızın olmadığı konular, kırmızı çizgilerimiz. Dolayısıyla da bunlarda da mutabık kalıyoruz. Ve bir diğer konu Türk Devletleri Teşkilatı ki bu konuda da
başta İlham Aliyev kardeşim olmak üzere Türk devletleriyle biliyorsunuz burada yaptığımız toplantımız vardı. Aynı şekilde Türk devletlerinde yaptığımız toplantılar oldu. Bunlar da bizim yine Türk dünyasıyla olan hassasiyetimizin en güzel örnekleridir. Türkiye 500 kilometr mənzilli Tayfun raketinin ikinci sınağını uğurla həyata keçirib. Bununla bağlı Türkiye Prezidenti yanında Müdafiə Sənayesi Dairəsinin sədri İsmail Dəmir Twitter'da paylaşım edib. Qeyd edib ki, sınaq ateşi Rize Artvin Hava Limanında keçirilib. Roketsan şirkəti tərəfindən hazırlanan Tayfunun ilk sınaq atışı isə ötən ilin oktyabrında həyata keçirilib. İsrailin Müdafiə Naziri İranın yeni planlarını açıqlayıb. Onun sözlərinə görə bu ölkə ticarət gəmilərini pilotsuz uçuş aparatları və raket sistemləri ilə silahlandırır. Nazir hətta bununla bağlı bəzi sübutları da təqdim edib. İran ticarət gəmilərini pilotsuz uçuş aparatları və raket sistemləri ilə silahlandırır. Bu barədə İsrailin Müdafiə Naziri Yoav Galant Tel Aviv yaxınlığındakı Hersliya'da keçirilən təhlükəsizlik konferansında çıxışında bildirib. Müdafiə Naziri İranın ticarət gəmilərini kəşfiyyat məlumatlarının əldə edilməsinə imkan verən döyüş gəmilərinə çevirməyə çalışdığını qeyd edib. Galant İrana aid 6 gəminin şəkillərini də göstərib və bildirib ki, onlardan 5-i terrorçuların üzən bazalarıdır. Gəmilərdən biri bu yaxınlarda Ədən körfəzinə doğru istiqamət alıb. Tehran uzun müddət İrandan uzaqda qala biləcək terrorçular üçün üzən bazalar tikir. Bu isə İranın Fars körfəzi və Ərəbistan dənizinə tətbiq etdiyi terror aktları ilə birbaşa bağlıdır, deyə nazir əlavə edib. İsrailin müdafiə naziri eyni zamanda bildirib ki, İran öz fəaliyyətini Hind okeanına, Qırmızı dənizə, eləcə də Aralıq dənizinə qədər genişləndirməyə çalışır. Bu fəaliyyətlər isə hərbi, mülki, ticarət və hava yollarının təhdidi, eləcə də dəniz arenasında daimi təhlükə deməkdir. Davam edirik. Bakıda yaşayış binalarının birinin girişində ilan peyda olub. Hadisə Elmlər Akademiyası metro stansiyası ətrafında Mətbuat prospekti 501-ci məhəllədə qeydə alınıb. Sakinlər binanın girişində aşkarlanan ilanı bellə zərərsizləşdirib. Qeyd edək ki, oxşar hadisələr ötən ilin yayında da baş vermiş və paytaxtda bəzi yaşayış yerlərində ilanlara rast gəlinmişdi. Masallının Həsənli kəndində uzun illərdir təmir edilməyən uşaq bağçası valideynlərin ciddi narazılığına səbəb olub. Uşaqlar üçün heç bir şəraiti olmayan bina özü də təhlükəli vəziyyətdədir. Bəs aidiyyatı qurumlar problemlə bağlı nə düşünür? Bunu sıradakı sujetdən biləcəyik. İki qrup bir otaqda oturur. Ondan yatmaq üç qrupun yatış yeri bir yerdədir. Oyun zalı yoxdur. Yəni eyni yerdə həm yemək yeyirlər, həm uşaqlar tədbirlərə hazırlaşır, həm orada yatırlar. Onlar üçün heç bir şərait yoxdur. Söhbət Masallının Həsənli kəndindəki uşaq bağçasından gedir. 1992-ci ildən uyğunlaşdırılmış binada yerləşən bağça binası qəzalı vəziyyətdə olduğuna görə kənd ərazi nümayəndəliyinin binasına köçürülüb. Hazırda heç bir şəraiti olmayan bağçanın ən əsas problemi isə içməli su ilə bağlıdır. Müəllimlər içməli suyu öz vəsaitləri hesabına alırlar ki, buna da həftə ərzində 60 manata yaxın pul ödəməli olurlar.
Məişət suyun 300-400 metrədən özləri öz vəsait hesabına çəkiblər. Gah gəlir, gah gəlmir. Çox bərbat halda su vəziyyəti. Qaz vəziyyəti çox bərbat. Yoxdur qaz. Xüsusi qazlarla, balonlarla yemək bişirirlər. Çox darısqal. Uşaqlar istədiyi kimi oturub dura bilmir. Yemək yeyə bilmir. Dərs keçə bilmir müəllimələr. Müdürənin otağıyla yemək aşpazxana bir yerdədir. Bizim gələcəyimiz buradan qidalanır. Qışda soyuq olur, uşaqlar əziyyət çəkir, tədbirlər yaxşı alınmır. Ona görə bizə əsl həqiqətdə bu binadan təzə bina uşaq bağçası tikilməlidir ki, bizim cəmiyyət, bizim kəndlərimiz böyükdür. Hamı da bura gəlir. Məsələ ilə bağlı aidiyyatı qurumdan bildirildi ki, tərəfimizdən bağçıya baxış keçirilərkən təlim şəraitinin qənaətbəxş olmadığı müəyyən edilmişdir. Bununla bağlı Lənkəran Astara Regional Təhsil İdarəsi tərəfindən Elm və Təhsil Nazirliyinə aidiyyəti üzrə məlumat verilmişdir. Gələcəkdə dövlət proqramına uyğun olaraq həmin kətdə yeni bağçanın tikilməsi nəzərdə tutulmuşdur. Eyni zamanda həmin bağçada su problemi də mövcuddur. Gələcəkdə yeni bağça tikildikdən sonra su problemi də həllini tapacaqdır. Qeyd edək ki, hazırda bağçada 60 uşaq olmaqla 3 qrup fəaliyyət göstərir. Uzun illərdən sonra yenidən keçirilməyə başlanılan Bakı payızı 2023-ün məşqləri davam edir. Əfsanəvi müsabiqədə iştirak edənlər təəssüratlarını əməkdaşlarımızla bölüşüblər. İzləyək. Bakı payızı müsabiqəsinin iştirakçılarının məşqləri davam edir. Gəlin musiqiçilərdən hazırlığın necə getdiyini və bu əfsanəvi istedadlar müsabiqəsindən nə gözlədiklərini öyrənək. Bakı payızı müsabiqəsindən gözləntiləriniz nədir? Gözləntim ümumiyyətlə fərqi yoxdur. Mən olum, digər iştirakçılar olsun, ədalətli qərar seçim doğru olsun xalqın və jüri heyətinin inşallah. Təbii ki, ona şübhəm yoxdur, amma yəni istəyərdim ki, ədalətli qərar olsun, xalqımız ədalətli qərar versin. Gözləntilərimiz birinci yer, biz udacaq, sözsüz ki, mütləq, başqa cür ola da bilməz. Biz buna layiq doğrudan. Əlbəttə, udmaq hər kəs istəyir, hər kəs istəyər ki, qalib olsun. Lakin bizim üçün çox vacibdir burada çıxış etmək, gözəl musiqi nümayiş etdirmək, öz bacarıqlarımızı nümayiş etdirmək bizim üçün çox vacibdir. Çox sevinirik ki, bizə şəraitimiz var ki, biz özümüzü göstərək. Gözləntilərimiz böyükdür, belə deyək, motivasiyamız var və biz öz üstümüzə gələ düşəni edəcəyik layiqincə. Və əsas, belə deyək, musiqidir bu. Qalib olmaq əsas deyil. Əsas odur ki, belə deyək, Azərbaycanda göstərək ki, necə istedadlı musiqiçilərimiz var. Bakı payızı 2023 müsabiqəsi 5 nominasiya üzrə keçiriləcək. Estrada vokalçıları, qruplar, müasir xoreografiya, orijinal janr və bəstəkarlar arasında ən yaxşı mahnı müsabiqəsi. Hal-hazırda gördüyünüz kimi Bakı payızı 2023 müsabiqəsinin bəstəkarlar nominasiyasının iştirakçısı öz mahnısını, öz bəstəsini nümayiş etdirir. Bakı payızı 2023 35 il sonra ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunur. Layihənin əsas məqsədlərindən biri də dünya Azərbaycanlılarını sosial platformada birləşdirmək və Azərbaycan mədəniyyətini bütün dünyaya tanıtmaqdır. Yeah.
Belə, bu saata çatdıracaqlarımız bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, qismət olsa, görüşərik.